Salam aleykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Bəzi insanlar görürsən ki, həyatda çox sıxılırlar ki, ay birdən başıma bir müsibət gəldi, xəstələndim, ölərəm. Xeyr. Düşün ki, fələn təmuta illə fil ləhzəti ləti qaddar Allah lək. Allah təala sənin üçün təqdir etdiyi o vaxtdan başqa heç bir zaman ölməyəcəksən. Xəstəlik nə qədər olsa belə, Allahdan ümidini üzmə, üzülmə. Allah təala ölüm elə bir şeydir ki, Allah təala hər bir insanın qədərində yazıb. Heç kimsə onu nəyə dəyişə bilməz. Onun heç bir insan bunu nə bir an önə çəkə bilər, nə bir möhlət götürə bilər, xeyr. Onun ki, Əli ibn Əbi Talibin gözəl bir sözü var. İnnəl əxirət qard irtəhələt müqbilə. Ey insanlar, axirət deyə yaxınlaşır, gəlir. Dünya isə bizdən üz döndərib gedir. Onun ki, axirət evladlarından olun. Yəni, hər bir insan hər zaman hazır olmalıdır ölümə. Yaxşı əməllərlə. Baxın, deyir ki, bir gün avtobusda gedirdi. Avtobusla doludur. Avtobus sürən, yəni şofer, sağa baxır, sola baxır, birdən bir avtobus saxlayır. Deyilək, nəyə görə saxladın? Deyil, önümdəki görmürsən, yaşlı bir kişi var, əli ilə göstərir. Hər kəs baxır, deyil, heç kim səni görmürük. Deyil, necə yəni görmürsün, önümdə dayanıb. Deyil, axı, biz görmürük. Deyil, vallaha görmür, heç kimsə yoxdur. Və sonra nəyədir? Dünyasını dəyişdi. Ölüm o zaman gəldi. Baxın, deyil ki, bir gənc olur, bu İslam ölkələrinin birisində baş verir. Anasına deyir ki, məni filan saatda qaldırarsan, səfərim var. Anası pəncərədən baxır, görür nə şiddətli küləy əsir, fırtına qopub. Təyyarənin vaxtına da az qalır, hava limanına gedəcək, qaldırmır oğlunu. Nəyə görə deyir ki, birdən hava pisdir, çətindir, bu havada səfər edəcək, təyyarə düşər, qəzaya baş verər, Allah qorusun. Evladını qaldırmır. Evlad da yatır. Səfər vaxtı artıq keçir. Üzərinə 2 saat gedir, deyir, gedim evladımı qaldırım. Gedib qaldıranda görür, tərpəmi görür, dünyasını dəyişir. Ana nədən qorxurdu? Harada dünyasını dəyişdi. Qul innəl mumtəlləzi təfirruna minuhu. De ki, sizin o qaçdığınız ölüm, fə innəhu mülaqikum, o sizi yaxalayacaq. Harada olsa, thümmə turadduna ilə əlimil qeybi və şəhədə. Kainatın sahibi, hər şeyin sahibi uca Allahın dərgahına qaytılacaqsınız və etdiyiniz bütün əməllərdən sizə xəbər verəcək. Ona görə heç zaman nədir? Üzülmə. Bir xəstəliyə görə, bir müsibətə görə, Allahın təqdir elədiyi vaxt gəlmədən heç zaman dünyanı dəyişməyəcəksən. Uca Allah təala sonumuzu gözəl eləsin. Amin.